Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Ağdaş Regional Mədəniyyət İdarəsi, Uca rayon mərkəzləşdirilmiş kitabxana sisteminin Qazyan kənd 26 saylı kitabxana filialının kitabxanaçısı İbrahimova Fatimə. 12 mart Daxili Qoşunlar günüdür. Azərbaycan öz dövlət müstəqilliyini elan etdikdən sonra Azərbaycanda daxili qoşunların hərbi hissələrinin yaradılması zərurəti meydana çıxdı. Bir tərəfdən Ermənistan ordusunun Qarabağa və sərhəd bölgələrimizə təcavüzünün getdikcə geniş miqyas alması, digər tərəfdən ölkə daxilində Azərbaycanın müstəqilliyinə gəlim kəsilmiş qüvvələrin fəallaşması bunu tələb edirdi. Ona görə də 1992-ci il mart ayının 12-sində Daxili İşlər Nazirliyinin daxili qoşunlarının hərbi hissələrinin yaradılması başlandı. Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə bu hərbi hissələr yüksək döyüş qabiliyyəti nümayiş etdirdilər və möhkəmləndilər. Daxili qoşunların 1738 nəfər döyüşçüsü göstərdikləri döyüş sizayətlərinə görə Azərbaycan Respublikasının orden və medalları ilə təltif olunmuşlar. Sonrakı dövrlərdə Azərbaycanın müstəqilliyinə qarşı yönəlmiş qəsdlərin qarşısının alınmasında daxili qoşunların böyük rol olmuşdu. 1991-ci ilin dekabrında sabiq SSRİ Daxili İşlər Nazirliyi daxili qoşunlarının Bakı şəhərində yerləşən 5-ci diviziyası buraxılmış və heyəti 2500 nəfərdən ibarət olan 3 hərbi hissə Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin tabiliyinə verilmişdi. Həmin vaxtdan Azərbaycan daxili qoşunları Biləcəri qəsəbəsində yerləşən hərbi hissənin əsasında yaradılmağa başlamışdılar. Daxili qoşunların Azərbaycan Daxili İşlər Nazirliyinin müstəqil strukturu kimi yaranması və formalaşması ölkəmizin çox çətin bir dövrdə təsadüf etmişdi. 1995-ci il martın 9-unda ümumilli lider Heydər Əliyevin imzaladığı müvafiq fərmanla Azərbaycan daxili qoşunlarının ölkəmizin müstəqilliyi, ərazi bütövlüyü uğrunda erməni işğalçılarına qarşı döyüşə başladıkları gün, yəni 12 mart daxili qoşunlar günü elan olunmuşdu. Daxili qoşunların inkişafına, möhkəmlənməsinə ulu öndər Heydər Əliyev daim diqqət yetirmiş, onun formalaşmasında ümumilli liderimizin misilsiz tarixi xidmətləri olmuşdu. Daxili işlər orqanlarının ayrılmaz tərkib hissəsi olan daxili qoşunlar ötən illərdə şərəfli yol keçmiş, ciddi sınaq və çətinliklərdən dəyanətlə çıxaraq inkişaf etmişdi. 2003-cü ildən daxili qoşunların inkişafında yeni bir mərhələ başlamışdı. Bugün Azərbaycan Prezidenti Ali Baş Komandan İlham Əliyevin ölkənin daxili işlər orqanlarının ayrılmaz hissəsi olan daxili qoşunların təkmilləşdirilməsi, peşəkar hazırlığının yüksəldilməsi üçün daim diqqət və qayğı göstərir. Məhz bu diqqət və qayğının nəticəsidir ki, bugün Azərbaycanın daxili qoşunları döyüş hazırlığına və maddi texniki bazasına görə MDB məkanında ön sıralardadır.